Mən Quliyev Arzuman Məhoğlu, Füzuli rayonunun Alxanı kənd sakiniyəm. Gördüyünüz kimi bu pambıq sahəsi bu cənab prezidentin tapşırığıdır. Biz ona da arxalanıb, ürəklənib əkmişik. Şəxsi öz vəsaitim hesabına əkmişəm bu pambığı mən. Amma bu su idarəsinin, suvarma idarəsinin müdürü Əhməd Əsgərov şəxsi prinsip apararaq mənim bu pambığımı məhv eləyib, bu vəziyyədə salıb. Mənim 10 hektar pambığımı demək olar ki, tamamilə silib, məhv eləyib 10 hektar. Mənə düz 3000-dən çox ziyan vurub burada. Xahiş edirəm burada bu çəkiliş aparmağınızı xahiş eləyirdim sizin.